Salam. Deyəsən, yeni təyin olunan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin başı yanına qarşı qoyub. Salih Babayev yerində tapılma və yaxud da şikayətçiləri qəbul etməmək üçün nazirlikdə olmadığını bildirir. Bugün daha bir vətəndaş nazirliyin önündə özünü yandırmaq istəyirdi və o kanalınca açıqlama verir. Açıqlamasında vətəndaş bildirir ki, onun 4 körpə balası hal-hazırda acdır. Nazirlik isə buna laqeyd yalaşır. Vətəndaşın daha bir sözlərində isə qeyd olunur ki, o, nəinki nazirliyə, hətta Nazirlər Kabinetinə, o cümlədən Prezident aparatına şəxsən Əli Həsənovun müavininə də müraciət etsə də, onu lağlağa ilə yola salıblar. Və bu uşaqların atası müharibə Qarabağ şeyiddə qazisidir, 55 manat pul alır. Hə, uşaqlara baxa bilmədi, baş götürdü, getdi, bilmirik hara gedibdir. Uşaqlara baxa bilmir də. Deyir, baxa bilmirəm, 55 manatla mən necə baxım? İnanırsınız, bəlkə bir 30 dəfə, 40 dəfə bu Sosial Müdafiə Nazirliyinə gəlmişəm. Nə qədər ərizələr yazmışam, hamısına imtina gəlibdir. İmtina nədir? Mənim villam yoxdur, maşınım yoxdur. Bəhanə edirlər, bir dənə telefon almışsan, nömrəsini düzgün deməmişsən. Bilmirəm nə, inanırsınız, uşaqlara mənim anam atam da rəhmətə gedib, heç kimim yoxdur. Mən uşaqlara çörək ala bilmirəm. Körpə uşaqlardır. Gəlir mənim üstümə deyir ki, ay mama, mən filan şey istəyirəm. Mən deyirəm ki, mən heç yerdə işləmirəm. Mən hardan alım bu uşaqlara çörək zad? Dövlət bu sosial yardım nədən ötürüdür? İmkansız ailələrə verilməkdən ötürüdür. Sosiala alırlar altında cipi olanlar, nə bilim, 5-6 villası olanlar. Mənim kimi adamlara, məni yoxlasınlar, mənim heç yerdən 1 manat gəlirim yoxdur. Mən niyə sosial ala bilmirəm? Neçə uşaqdır? 3 dənə 300-dür oğlan, bir dənə də qızdır. Hə, 300 dənə heç mən dövlət tərəfindən qabaqları əkizlərə ev verirdilər. Heç 300 dənə nə yardım alıram, nə bir şey, heç nə. Heç nə almıram, şey eləyə bilmirəm. Bu nə deməkdir? Mən beləcə, Allahın da olsun, mən özümü öldürmək dərəcəsinə çatmışam. Uşaqları da özümü də, mən belə yaşaya bilmirəm. Ya mən gərək bu dövlətdən çıxam, gedəm, valla mən yaşaya bilmirəm beləcə. Mən bir yerdən 1 manat gəlirim, yoxsa uşaq qaçır məndən çörək istəyir. O birisi uşaq qaçır deyir, mama, filan şey istəyirəm. Mən nəyinə alım? Mən bir yerdən 1 manat gəlirim yoxdursa, mən uşağıma çörəyi nə ilə alım verim? Anam yox, atam yox, sağ deyirlər ki, pensiyalarını alam, uşaqlarımı saxlayam. Mən yenə sual verirəm, bax, mən necə alım? Bax, nə ilə alım? Mən uşaqlarıma paltarı nə ilə alım? Qaz pulunu nə ilə verim? Şıx pulunu nə ilə verim? Gəlib söndürürlər, günlərlə uşaqlar qaranlıqda otururlar. Günlərlə, bu deyir, bu uşaq məktəbə gedəcək sentyabrda, nə paltarı yox, nə şey, sumkası yox. Oturub ağlayır ki, mama, mən məktəbə nə ilə gedəcəm, dəftəri yox, ruçkası yox, nə ilə alım mən bu uşaqlara? Harada yaşayırsan? Mən indi hal-hazırda Binəqədidə yaşayıram. Binəqədidə? Hə, təzə getmişəm ora, kirayə. Yox, yox, köçkin deyiləm. Hə, kirayədə də qalırsın? Hə, kirayədə qalıram. Mən necə baxım bu uşaqlara? Kirayə pulunu orada verə bilmədim, başqa yerdə qalırdım. Çıxartdılar, indi başqa yerdə qalırıq. Yəni ki, özə simentin üstündə qalırlar bu uşaqlar. Polu da yoxdur, yer simentdir. Gəlib çəkə də bilərsiniz. Gələrsiniz indi bir dəfə inşallah onu da çəkərsiniz. Hamısı qalıblar bax polun üstündə uşaqlar. Mənə hərdən bir şey bəhanə eləyirlər. Nə bilim, suyun kodunu düz deməmsən, nə bilim, işığın kodunu düz deməmsən. Hərdən bir şey bəhanə eləyirlər. Heç nəyidə, heç nədən. Bax burada bu uşaqlar anadan olanda təzə bu 300-lər. Gəlmişəm bura, burada Fuad müəllim var. Bizi qəbul elədi. Dedi, gedin Sosial Müdafiə Nazirliyi İnqilab şeyi var, İnqilab tərəfdə. Şey tərəfdə, o 20 yanvar metrosundan o tərəfdə. Get Qələbə dairəsi tərəfdə. Getdim ora. Orada bəhanəm. Deyirəm uşaqlar yaman gündədirlər, pis vəziyyətdədirlər. Baxmır. Deyir ki, şeydir. O başından eləyib, of, indi yenə mənə deyir ki, o kimdir? Rauf müəllim. Hə, Rauf müəllim. O qəbul eləyəcək sizi. Dedim o Rauf müəllim bu uşaqlar anadan olanda gəlmişəm. Nə qəbul eləyib ki, bundan da sonra bizə nə qəbul eləyə? Baxmırlar. Allahın da olsun, prezident aparatına getmişəm. Bax 100 dəfə. Bir dənə orada əli müəllim, əli müəllim deyə otuzdurublar, bir dənə balaca boy kişidir. Yalandan inanırsınız, bütün xalqı ələ salırlar. Bax, gələnləri görürəm də, başlarından eləyirlər, ələ salırlar. Nazirlər Kabinetinə getmişəm, bu Əli Həsənovun şey, müavini Musa müəllim. Gedən kimi gülürlər adamı, ələ salırlar. Necə deyim, millətə elə bil, şey, o iqruşka kimi baxırlar. İnanırsınız, belə olmaz axı. Hamı özünü yandırır, hamı çıxır özünü hündür mərtəbədən atır. Bu necə yaşayışdır, bu necə... Bizim bəs axırımız hara gedir? Necə olacaq bu millət necə olacaq? Bəs dövlət bu sosiala ayırıb ki, deyəndə ki, imkansız mənim kimi ailələrə. Bəs mənim kimi ailələr bu sosiala ala bilmir. Neçə ildir müraciət edirsiniz sosiala? Mən bu sosiala bu uşaqlar anadan olandan 5 ildir müraciət edirəm. Hələ mənə vermirlər sosial. Gedirəm başlarından eləyirlər. Başlarından illər, hərdən bir şey bəhanə, oradan ora göndərir, buradan buraya göndərir. İndi də gəlmişəm, deyir, uşaqlarını niyə yığıb gəlmirsən, burada deyirlər. Bura nədir ki, deyir, uşaqlarınızı yığıb gəlmirsiniz. Bəs mən uşaqlarımı gətirməyəndə inanmırsınız, məcburam uşaqları gətirim də. Sizə kimdədir?
O deyir, qapıda duran polislər, o tərəfin işçiləri, məmurlar. Oturublar hamısı, deyir, uşaqlarınla niyə gəlmirsən bura? Şeyə getmişəm, prezident aparatında, orada Orxan müəllim deyə biri var. Zəng elədim ki, Orxan müəllim, icra hakimiyyətinə zəng eləyim, mənim uşaqlarım acından ölür, mənə köməkli eləsinlər. Yoxsa mən özümü yandıracam, ya da ki, şeydir, uşaqlarımla yer sərib burada yatacam. Mənə dedi ki, uşaqları gəlib atacaqlar şeyə, sənin özünü içəriyi tutub atacaqlar, uşaqlarını da aparacaqlar yetimxanaya. Onu istəyirsən mənə dedi. Niyə mənim uşaqlarımı yetimxanaya aparıb atsınlar ki? Niyə? Yəni bu dövlət bizə kömək eləyə bilmir ki, mənim uşaqlarımı yetimxanaya aparsın, atsın. Belə şey olar. Nazirlər kabinetinə gedir. Hadır Əcəblinin qəbuluna getmişəm şeyə, Milli Məclisə. Deyirəm ki, Hadır müəllim, uşaqlar acından ölür. Deyir mən nə edeyim acından ölür? Gözüm aydın acından ölür. Cəhənnəm ölür. Bax deməyindən bu çıxdı da. Hə, dedi ki, cəhənnəm ölür uşaqların acından. Onu hardasa 3 ay olar bundan qabaq. Yalandan bir qəpik də mənə oradan köməkli, heç yerdən bir dənə adam zəng eləmədi ki, nömrəmi də götürdülər də. Görə bəkəm o uşaqları özü acından ölübdü, bir dənə adam zəng eləyib maraqlanmadı. Allaha and olsun. Heç kim... Yeni nazirə məktub yazmışsınız? Nə qədər, dəfələrlə, başımın tükü qədər mi? Heç hamısı Allahdır, adamı başından eləyir. Valla, çıxıb deyirlər, filan nazir belə yaxşı insandır, adama kömək eləyir, filan nazir belə yaxşı adamdır. Yalandır, hamısı başlarından eləyirlər. Bu dedilər Sahil Babayev belədir. Gəlmişəm ki, Sahil Babayevin qəbuluna getmək istəyirəm. Polisə deyirəm ki, özümü yandıracam, məni Sahil Babayevin yanına buraxın da. Belə eləyir, yandırırsan yandır da, cəhənnəmə yandır. Qoymuruq deyir, icazə yoxdur Sahil Babayevin yanına. Bəs bu nətər nazirdir? Mən dərdimi nazirə mən deməyim, bək prezidentimi gedirəm, prezidentimi görmürəm. Kiçik balaca insanlardır, qəbul eləyir özə gülə-gülə. Lağa qoyurlar, bir yaşlı qadın gəlmişdi. Lağa qoydular, deyir, bunun ölən vaxtıdır, bu burdan ağa ayırır. Bu neynir dövləti, ölür də bu. Boğaza yığılmışam, bu 4 uşağı da özümü də. İndi bax, özünüz eşitəsiniz bu yaxınlarda. Bezini tökəcəm, düz prezident aparatın qabağında. Özümü də bu 4 uşağı da yandıracam. Riba mən o şey eləmi, kül eləyib qoyacam ora. Birinci uşaqları yandıracam, axırda da özümə vuracam şeyi. Nəyə görə? Məndən sonra niyə uşaqlarım əllərdə qalsın ki? Mən ölüləmsə qoy mənim uşaqlarım da ölsün. Niyə görə əllərdə kiminsə əlində qalmalıdır, qafaz altında qalmalıdır? Dövlət mənə baxmırsa, mənə yardım eləmirsə, mən hardan şey eləyim, gedib dilənməyəcəm ki, qarası milləti deyiləm ki, gedəm kiminsə qapısına deyəm ki, mənim uşaqlarıma çörək verin, dilənəm qapı-qapı. Özüm tibb işçiyəm. Uşaqlarıma baxa bilmədiyimə görə işdən də çıxdım. Narkoloji mərkəzdə işləyirdim özüm. İşdən də çıxdım. İşdə də gedib deyirdim ki, 70 xəstənin içinə veriblər mənim tək tana baxırdım 70 xəstəyə. Gedirdim müdürə müraciət eləyirdim ki, müdür müavininə. Müraciət eləyirdim ki, mənə başqa iş verin də, mən çatdıra bilmirəm uşaq. 70 xəstəyə mən tək tana nətər baxım, mən 20-sində də ərzəmi yazdım, çıxdım. Onlar da heç başlarından elədilər belənsə də çıx get yenə. Məcburiyyət qarşısında qalmışam, Allaha and olsun, bilmirəm da mən neyniyim. Başqa adamlar deməli, tip olan adamlar deməli. Mənim uşaqlarım acından ölür, qabaqla qaçın, mən əli gətirin, yox ki, mən uşaqlarıma çörək alayım. Mənim uşaqlarıma yenə qoyub, kit bitirib, tutub qayın, qabaqla bu heykəlin qabağında özümü yandırıb, kül eləmədim. Deyəsiniz ki, bu qadın yalandan danışırdı. Siz baxarsınız buraya. Deyirəm, bu uşaqları deyən ki, görsə, mən demirəm ki, mənə bir mavi ulaşın verin. Deyirəm ki, bu uşaqlara baxın, hökumət baxsın, acından qoymasın. Mən nə istəyirəm onların üçün hökumətdən? Baxsınlar, qoymasınlar ölmək. İndi neçədir? Dövürdü ki, hər gedirsən ki, bir qabların yanında alın, tutuqluq, çörək, alıbaş gücü, tutur marketdə, zətta qoyulur. Mən deyirəm, sosial sosial uşaqlarına gedin çörək alınmışdır. Deyir uşaqlarına buna neyə gətmirsən? Gətin yəndə də deyirlər, yalandan deyirsən. Bir de dördünün də qalın getir qalsın. Mən yalandan demirəm ki. Deyir uşaqlarına neyə gətmirsən deyir bura deyirəm. Dağıdırlar buralar. Bir daha. Bu deyir xanım. Bax. Yəni göndərin bura kimsiz bir şey eləsin də. Deyir xanım. Uşaqlar görüb köçdülər onu. Baxın. Deyir xanım. Mən gəlir işləsinlər buna. Oğlanların bakıdır. Eləmə, bakı da. Eləmə, eləmə. Eləmə. Şöbəmin ürün nömrəsini verə bilərəm. Yəni tam şəffaf şəkildə sizə nömrəyi saxlayıb. Hamısı əşrafı. Öl, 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 Nömrədən borcu ödəyir. 627. 1025. Nömrəsi var imiş. 10 neçə? 1025. Kanal 13. Bax, mən İsmail.
İslamoğlu. Mən baxa bilmirəm. Nə olsun yerim?